Yeni koleksiyamızda növbəti libas təqdim edəcəm. Plisse, şifon plisse və üzərində gördüyünüz kimi belə bir fərqli printdə, ambre tonda belə bir gözəl libasımız gəlib ki, sanki yarpaq budaqlar, möhtəşəm belə bir qara qaşlarla, çox keyfiyyətli daşlarla, şifondan bir tərəf gördüyünüz kimi belə yaxa hissəsi zapaqla bu formada hazırlanıb. Plisseyə baxın, belə açılır. Bax, belə bir gözəl libasdır. İçi astarlı, təbii ki, çıxolu var. Çox gözəl modeldir. 42-dən 52-yə qədər ölçüləri mövcuddur. Yenə də zümrüt yaşılı və belə bir safir göy rəngi butikimizdədir. Ziyafətlər üçün özəl gözəl libas axtarırsa, çox gözəl libaslardır. Və bu arada qeyd edim ki, hər iki rəngində öz parçasından kəmər var. İki, belə deyim, ayrılmanın üzərində istifadə edə bilərsiniz. Çox gözəl görünəcək. Kofta ilə ətəyi ayıran bu bitişimin üzərində kəməri istifadə edə bilərsiniz. Tam boy çəkirəm libası. Belə bir gözəllikdir. Xanım xatın xanımlarımız üçün ən gözəl libaslarımızdan biridir bu model. Hər iki rəngi də hər birinizə çox yaraşacaq. Buyurun, gəlin Premier P. Qara şıq libas axtarırsınızsa, sizə iki gözəl libasımızı təqdim edəcəm. Hər ikisi yeni gəlib. Bax, belə bir elegant klassika, qara şıq bir toy ziyafət libasıdır. Gördüyünüz kimi, yaxa hissəsi zapaq formada, pleç üzərində, belə bir küpür üzərində qara möhtəşəm qaşlar və gördüyünüz kimi, taliyalarda da eyni qaşlardan istifadə olunub. Qalifeli xanımlar üçün gözəl biçimdə, gözəl belə bir forma biçim, ideal bir oturuşda həm figura göstərəcək, belə bir forma bel göstərəcək və həm də istənilən proporsiyaya, özəlliklə A kəsim proporsiyalara gözəl yaraşacaq. Ölçü aralığı 42 ölçüdən 52 ölçüyə qədərdir, biraz gənc qrupa aiddir. İkinci modelimiz isə biraz orta yaş qrup üçün, xanım xatın analarımız üçün. Yenə də gördüyünüz kimi artıq proporsiyaları gizlədəcək. Ön hissədən, yan hissədən, arxa hissədən belə bir rasklişonlu forma, yenə də A kəsim piramida forma sevərlər üçün belə bir əla ideal libasımız gəlib. Libasımızın üzərində gördüyünüz kimi belə bir yarpaq rysunkaları var. Ax qızılla, belə bir qara brilliantlarla, baxın, platinium stildə gözəl libasdır. Və bu üç qatında, hər qatın sonluğunda da yenə qaşlardan istifadə olunub. Belə bir möhtəşəm libasdır yay üçün. Amma qara şıq libas, hansı ki saraylara gedirsinizsə, belə bir toxunuşla möhtəşəm bir obruz yarada bilərsiniz. 42-54 ölçü aralıqları hər biri butikimizdə var. Buyurun, yaxınlaşın. Tez bir zamanda bitmədən Primerkaya hər birinizi gözləyirik.